Şeyxül İslam İbn Teymiyyə rahimehullah buyurur ki, "Təəmmaltu enfa'ud du'a." Yəni ən faydalı dua haqqında fikirləşdim. Yəni duaların içərisində ən faydalısı hansıdır? Fəidâ huvə sualu al-auni alə mərdatihi. Və gördüm ki, yəni ən faydalı dua Allahdan onun razılığına çatmaq üçün kömək istəmək duasıdır. Fikir edin, Allahdan, yəni duaların içərisində, yəni istəklər çoxdur, dualar çoxdur, lakin ən faydalı duanı hansını gördüm? Gördüm ki, ən faydalı dua Allahın rizasına, Allahın razılığına çatmaq üçün Allahdan kömək istəmək. Yəni Allahdan kömək istəyirsən ki, səni onun rizasına, razılığına çatdırsın. Və bu ən faydalı duadır. Thumma ra'aytuhu fil Fatiha. Sonra bunu da deyir, Fatihədə gördüm. Yəni İyyaka na'budu və İyyaka nasta'in. İhlasla.com saytı tərəfindən təqdim olundu.